Amma bu pul məsələsinə əlaqədar mən indi dedim bu çox vaxtı böyük bir miqdarda pul insanları səhv yola yönəldir. Bu haqda bir fikirlərimi istəyərdi verəm. Əslində elə mən bu haqda çox söhbətlər eləmişəm, məclislərdə söhbət eləmişəm. Yəni fəaliyyət elədim, məscidlərdə söhbət eləmişəm, olduğum yerlərdə söhbət eləmişəm. Əslində pul özü bir vasitə olmalıdır ki, sən həqiqətə yetişmək üçün bir vasitə olmalıdır. Yəni puldan sən istifadə edib həqiqətə yetişməlisən. Necə? Sənə gələn pul, məsəl üçün Quranın nəzəri var, deyir ki, Allah yolunda infaq edin. İnfaq Əl-Bəqara surəsinin birinci ayəsindən, ikinci, üçüncü ayəsindədir ki, onlar deyir, qeybə inanar, ibadət edər və bizim verdiyimiz ruzilərdən infaq edərlər. İnfaq da ərəb dilindən tərcümədə cibini boşaltmaq deməkdir. İnsana gələn o pul, Allahın Əl-Mələk ismi var da, insana gələn o puldan əgər insan Allah yolunda infaq edirsə, yəni onun müstəhəqqinə ehtiyacı olana yetişdirirsə, o pula sahib olur. Əslində o pula sahib olur. Yox, əgər o puldan öz hədəf məqsədləri üçün, o nəfsani istəkləri üçün istifadə eləyəndə o pulun gizdabına çevrilir, o pulun köləsinə çevrilir, quluna çevrilir. Əslində, Quranda Allah Taala buyurur ki, biz insanları və cinləri yaratdıq ki, mənə deyir, ibadət etsin, əbd olsunlar. Əbd sözünün də mənası, yəni ərəb dilindən gətirəndə, yəni Allaha ins zahirdə olandır, cin batında olandır, sənin daxilində, içində olanı bayrə çıxartmaq, çölə çıxartmaq. Pul da bir vasitədir. Yəni sənin daxilə aləmli, xaricdə onu nümayiş etməyəcə insanlara yardımcı olmaq, insanlara dəstək olmaq. Və sən o pulu insanlara dəstək olmaqla sən ucalırsan, sənin içində rahatlanıb, sən yaşayırsan, sən o pula malik olursan əslində. Amma yox, pulu xərcləməyəndə pul sənə malik olur. Məsələn, Bakıda belə bir hadisə baş vermişdi. Bir nəfər, yəni o ruhanilərdən biri danışır, söhbət edir, qardaşlardan biri söhbət edir ki, bir nəfərin başı üstünə getmişəm dünyasını dəyişməyə. Deyir ki, bu adamın mən Quran ayəsi tilavət elədim, Yasin oxudum, Ər-Rəhman oxudum, bütün əksər surələrdən oxudum. Bu şəxsin dünyasını dəyişməsinə, yəni səbəb olmalıdır, belə deyək də. Yəni o artıq dünyasını dəyişmək ərəfəsində, can vermək ərəfəsində can verə bilmirdi. Bu əlindən işarə elədi ki, oğluna bu adamı mənim yanımdan götürür, əlini işarə elədi şkafa, yəni mebelə salıb. Oğlu getdi, mənə maraqlı idi, mebelə açdı, mebelin içində seyf vardı. Seyfi işarə elədi, seyf açsadı, mən orada pullar gördüm. Evrolar, dollarlar, manatlar, onlardan bir paskasını istədi. Oğlu gətirəndə sinəsini üstünə qoyub, dərindən bir nəfəs alıb dedi, o xay və dünyasını dəyişdi. Pul bu insana hakim olmuşdu ki, bu pulla bu dünyadan gedir. O pula o qədər bağlanmışdı ki, yəni insan pula o qədər bağlanır ki, hətta dünyasını dəyişib rahat bu dünyadan gedə bilmir. Yatmağı pullandır, durmağı pullandır, düşüncəsi pullandır. Demək olar ki, ona amalı pullandır. Daha doğrusu pul onu mənbəyəxlərə qeyd elədiyim kimi, yəni barama ki, barama qurdu ki, öz ətrafında o baramanın şeyin ki, iplərin ki, sarı-sarı o qədər qurur ki, o axurdun içində də ölür. Yəni bu pul həddindən artıq artanda, əgər sən ondan azad olmasın, yəni nəfsivə yox, insanlığa xidmət elətdirməsən, sən də insan da o barama qurdu ki, dünyasını dəyişəcək. Məsələn, bu yaxınlarda mənim özüm televizyonda seyr etdiyim bir hadisənin şahidi oldum ki, Çinli bir milyarder özünü öldürmək istəyirdi. Hətta çıxmışdım, mən onun şahidi oldum. Varlı bir insan, bütün dünya, milyarddan çox onun pulu var, amma özünü öldürmək istəyir. Niyə? Çünki o həyatdan ləzzət alamır. Niyə? Çünki pul ona hakimdir. Və bəyəxilər, sən də onu düz qeyd elədin ki, yəni onlara, şeytan onlara bu məsələləri istiqamət verir. Şeytan, məsəl üçün, Qeydər Cəmalın bu haqda deyəsən, internetdə bir çıxışı da var. Səhvətimin rastaçist var, deyir, orada bu haqda danışır ki, Lucifer bunları necə israfa sövq elətdirir ki, bu israfdan bəzilərinin qəlbinə toxunmaq və bu pulu insanlara verməmək, yəni pula malik olmamaq, Allah yolunda infaq etməmək ancaq öz nəfsani istəklərinə
xərcləmək. Mənim nəzərim beləncindədir ki, mənim gəldiyim nəticə qənaət belədir ki, öz təcrübəmdən yaxınlarım, sağımda, sonda olan imkanlı adamlarım, mənim gəldiyim qənaət belədir ki, pul qazanmaqla deyil, pulu çünki Allah verir. Əgər deyir ki, belə bir hədis də var, əgər deyir, pul insanın ağlından qazanılsaydı, onda dəlilər və heyvanlar az qalardı. Pulu verən var, o pulu kim verir, onu verən o insanın, məsəl üçün, hədislərdə belə gəlib də, 5 şey Allahın təqdiri ilədir, yəni yazı ilə. 5 şeydə isə insan azaddır. Var dövlətdir, evladdır, həyat yoldaşıdır, padişahlıqdır, ölümdür, bunlar yazı ilədir. Elmdir, sənətdir, əməldir, cənnət, cəhənnəm, bunlar isə insan üzərində. Yəni, Allah tərəfindən yazılmış qaydada, Quranda da mən dəlillər gətirərəm, nə qədər istəsəz, bir dənə dəlil gətirə bilərəm ki, kitabın mərqum, rəqəmlənmiş kitab. Yəni, yazılıb, deyirəm, kulli şeyin bir qədər, bir, hər bir şeyi bir qədərlə yaratdıq. Yəni, bir qədərlə yaradılıb, bu qədərlə verilir. Nəcm surəsində buyurur, deyir ki, bizi varlı edən, bizi kasıb edən, bizi güldürən, biz yaradır. Mənim şəxsən öz qənaətimdə və Quranın nəzərində də baxanda və hədislərə istinadən sökənəndə pul, yəni ruzi Allahdandır, hər bir insanın ruzisi var. Söhbət böyük, yəni var dövlətdən gelirsə, bu Allah tərəfindən yazılmışdır. Kimsə desə ki, mən sabah durub gedib milyonlar qazanacam, mən onu qəbul etmirəm, tərcih etmirəm. Onu Allah yol açır, bilir. Amma mən deyərəm ki, bu çox yanlış bir fəlsəfədir, yəni ki, kasıbların özünə təsəlli tapmaq üçün bir şeydir də, təsəlli edici bir şeydir, fəlsəfədir ki, yəni ki, kasıbdirsə, elə, yəni ki, Allahdan asılıdır hər şey. Ona görə də Lenin baba dedi ki, religiyyət opium dilə narodur. Yəni ki, uzanginən Allahdan buyuruq, ağzıma buyuruq, nəsə də belə bir söhbət var da. Birincisi, pulu qazanmaq lazımdır, işləmək lazımdır. Heç bir göydən, zatdan pul zat tökülən şey döyür. Xüsusən, kasıb, ona görə elə kasıb da qalır, ona görə müsəlmanlar elə it günündədirlər, acından ölürlər. Amerikan biznesmenləri isə dünyada at oynadırlar. Nəyə görə? Ona görə ki, elə tutanım, bu din paradigmasından yaxınlaşsıq. Birincisi, sən o dedin, 5 şeyi Allah verir, 5 şeyi. Yəni ki, insan qazanır. Birincisi, pul Allahdan gəlmir. Pul əksinə Allaha zidd olan bir şeydir, İslama zidd olan bir şeydir. Pul qaqras elə qumar kimi bir şeydir. İslam özü zalim elə pula qarşı çıxır. Yəni ki, pul bir şeytan əməlidir, bir tələdir. Ona görə pulu qazanmaq lazımdır. Bu halva deməklə ağızda, yəni ki, şirin olmayacaq. Yəni ki, pulla Allahın şəriəti zadı qatışdırmaq olmaz. Biz indi müasir dünyada yaşayırıq. Burada tam başqa qanunlar işləyir. Durub hansısa da qədimi bir Allah dindar bir sistemin bura gətirib çeyləmək düzgün deyil. Xoşuşsan, belə düşünce ilə heç nə alınmayacaq. O kasıblar üçün, bəli, kasıblar özlərinə yenə də deyirəm, təsəlli tapırlar, utişeniyə ki, hə, yəni ki, ruzi Allahdandır, qismət Allahdandır, deməli, qismətim yoxdur, belədir, elədir. İşləmək bir də işləmək. O pul qazanan o müsəlmanlar həcilər var, ha. Onlar gözəl bilir nətəri pulu hansı şeytan əməlləri ilə. Yəni ki, şeytan nə mənada? Yəni ki, kapitalizmda, kapitalizm, yəni ki, şey sistemi, firavun sistemindən işləyirlər onlar. Yəni ki, din başqadır, doğrudan da o dərviş zat, onda getsinlər, dərviş olsun. Əslində ona qalsa, bəli, sən dedin ki, o heyvanlar, zatlar ağılla olsaydı, acından ölərdi, okey. Onda elə insan da getsin, heyvan səviyyəsində qalsın, bəli, Hindistandakı kimi, şudralar kimi 1 milyard insan küçədə yaşayır, elə göydə ağacdan bananı qırıb yiyir, şeyləmirdi. Heç nə işləmir, nə evi var, nə heç nə yoxdur, heç pasportları da yoxdur onların.
hesabatları var nəzər. Amma biz müasir Avropa kapitalizm sistemində yaşayırıq və bu sistemin öz qanunları var, işləmək, işləmək, bir də işləmək. Ancaq bu belədir. Amma mən sənə əslində deyim ki, əziz qardaş, get sən o kapitalizm sistemi araşdır, gör ki, maraqlıdır, çox maraqlıdır. İcazə ver, biz deyə sözümüzdür. Kapitalizm sistemini get araşdır, orada heç işləyənlər o pula sahib deyirlər. Gecə gündüz işləyən adamlar pula sahib deyirlər. Ruzi işləməklə ələ gəlir. Mən kütləvi puldan danışdım. Qardaş, bir dəqiqə dayandı. Pul qazanlar da. Bir dəqiqə dayandı. Onlar get araşdır. Heç kim işləməklə pul qazanmır. Və niyə ilə qazanmır? Elə rahat onlar başqa vasitələrdən istifadə etməklə. Yəni, adi bir dənə şey deyil. Germaniyada saat 5-də səhər durur. Germaniyada gedib işləyir. Saat 6-da da axşam bütün ölkə gecə gündüz yəni səhər saat 5-dən işləyən adamlar heç nəyə demişdilər ola. Heç də belə qayıtmı olmurlar. Heç nə. Gecə gündüz işləyən adamlar əslində o bu günləri insanların beyninə yerləşmiş şeydir. O işləmədən bütün işləmədən iPhone-undan tutmuş Mercedes-Benz o Mercedes-in gəlmək üçün onlar başqa dövlətləri indi Azərbaycan onu necədir işğal elədilər, onların talan elədilər, Hindistanın qızılını gətirdilər, brilliantını gətirdilər, başqa dövlətləri talan eləməklə ilkin kapitalı əldə elədilər. İlkin kapital talan yolu ilə əmələ gəlir. Talan olur. Mən ona görə deyirəm də bütün biznes bu şeytan əməli. Şeytan, yox, sən pulun öz mahiyyətinə getmə, o fəlsəfə açma, o bir başqa mövzu, o haqda söhbət edirik. Fakt, bunlar işləyirlər, işləmirlər. Pulun özünü. Bəlkə işləyirlər, Avropa, bütün Avropa işləyir. İlkin kapital, ilkin kapital. Mən sənə bir dənə söz deyim ki, bu günləri Rusiya daha çox işləyir ki, nəinki Avropa. Kim? Rusiya işləyir, Rusiya işləyir, öləmir. Tutaq ki, Çin işləyir, gecə gündür. Çinlər 1 dollara işləyirlər, gecə gündür. Amma qazanan kimdir? Kim işləyir? Rusiyalılardır və digərlərdir. Çünki kapital, get, zəhmət olmasa, oxu, sən dini, mən bəli dindar kimi sənə minlərlə ayə gətirəm, get Marksın əsərlərini aç, oxu, siyasi iqtisadiyyat, vot, rus dində nə tərin onun adı, şey, politik getir. Siyasi iqtisadiyyat, kapital əsərini get, oxu, gör, pul, necə orada Marks onu çox gözəl qeyd edir ki, necə politekonomika, necə ələ gətirilir. Mənim dediyim bu qədərdir, sən fikirlər bilir, kifayət. Nətər ələ gəlir, işləyirlər, cəmaat işləyir. Orada işləmək deyil, o başqa qədərdir, uzağa gedməyək. Kapital əsərində Marks çox gözəl izahını verir, mexanizmi verir və bizim üstlərdə nə verir, nə bilirsən? Gel, oxudu, indi mən oxumuşam da, mən bilirəm. Oxumusam, onda mən sənin üçün aydın olmalı. Yəni ki, orada əlavə gəlir şey var, kapitalistlər olur. Həmçərim təşkilikdən söhbət edir, başqasının əməyinin, onun fəhlənin vaxtın pula çevirir. Yəni, onun əməyi istismar elə, kapitalizm özü nəyəcəndir, istismar, istəmə bə nədir o? Əslində o onlarla bölüşməlidir. O onlarla bölüşməlidir. Qazancı onlarla bölüşdürməlidir. Biz ondan başlamadıq. Biz başqa mövzudan danışırıq. Biz sən deyirsən ki, pul qazanmaqla döyür, pul hardansa da filfilona göydən çıxır. Allah Taala oradan baxır göydən, sənə bir müşox pul atır, bir paçka pul atır. Yox, elə deyil ki, öyle o müşox atır. Və nətər? O, bu uşaq kimi danışmayaq da, məsələn. Yox, və nətər? Konkret onun şeyin, mənə danışdı, mexanizmin danış. O, deyəndə ki, Allah pul verir, o maraqlı şeydir, o nətər? O necə olur, Allah insanın yolu açılır, insanı arxalırlar, insanı çağırırlar, dəvət edirlər, filan çiğirlər. Və yaxud da o dövlətin strukturlarını əli yetişir və s. İnsan evdə oturur, heç bir bacarığı yoxdur, heç bir cəhd eləmir, inkişaf eləmir, heç nə işləmir, proyekt qurmur, fikirləşmir. Məsələn, yəhudilərin pul qazanması göz qabağındadır, dünyada faiz tutulmaqla. Yəhudilər bəli. Faizlə pul qazanmaqla. Bəli. Pulu olmuyor ki.
O faizlə pul qazanmaq nədir? Bu şey qurur da, sistem qurur. Bu işləyir. Bu nəsə də addımlar eləyir. Də daşı daşın üstünə qoyur, kərbici kərbicin üstünə qoyur. Addım addım nəsə də iş görür, proyekt eləyir, qurur. Nəsə də çox maraqlı iş, başqa iş götürür. Daşı daş üstünə manzara qoyur. Onun ki başqa xalqlar oturur, deyir ki, Allah qismətli göydən mənə pul düşəcək. Yahudi isə deyir ki, şükür sənə mənim Rəbbim ki, mənə ağıl vermisən, mənə pul yaratmışsan sistemi, mən də bu ağılımla pulumu qazanacağım. So, mənə başqalarında ağıl yoxdan da yaxud kasıblar da yoxdur ağıl. Ya, o deyir və sən müsəlmanların da ağıl. Nə olur, müsəlmanlar nə olur ki? Əksəriyyətində. Apıl qazanı yahudi sistemi. Dubaya getmişdi də müsəlmanlar. Nədir, yahudidirlər. Nədirlər onlar? Güya Dubaydakılar neynə məşğuldurlar ki? Onlar da işləyirlər də, bəli. Onlar da neftin satır, zat eləyir. O problem deyil. Ağılla ələ gətirilmir sözün qısası. Ay, neynə gətirilir? Ay ki, o Allahın nəsibinlə. Ne, Allahın nəsibi nədir? İndi burada o bir başqa tətiyyələ olsun, çox danışmayaq da, vaxtımız qısa olsun. Ay, sən, o mən də deyə bilər, fil-filə ona pul gəlir adamı. Elə də ağlım var, qardaş. Bu, neçə yaşın var? 18. Yox, yox, neçə yaşın var? Nə yaşı 28. Yox, neysə də, neysə, neysə. Bugünə kimin bir ortalığa get deyin ki, mən bu işi görəcəm ağlımdan milyoner olacaq. Get, bana danışdır. 5 ildən sonra qayıdar bu mövzuya. Ya 1 ildən sonra qayıdar. Get deyin mən ağlımdan istifadə edirəm, bugünlə bulur. Bəli, deməli ağlımı pis istifadə edirəm də. Deməli ağlımı düzgün istifadə eləmirəm. Deməli sən deyinə bilərsən ki, bütün dünyada pul olmayanlar ağlısızdır. Bəli, bax. 200 də yəl 2 ildə bu. Elə şeydir. Yaxın elə şey. Ağlı yəni pul ağlından hələ gəlmir. Adı nə ilə gəlir? O ağla düzdür ki, də qəddarlıq da qoşulur, nə bilim, cinayət də qoşulur, oğurluq, nə bilim, vicdansızlıq, hamısı qoşulur. Amma o gəndə şeydir, hərəkətdən söhbət, ağıldan söhbət gedmir. Yəni ki, canili eləmək o ağıllı olmaq deməkdir. Yəni, nə deməkdir? Sən gəndə qarşılaşdırdın. Yox, sən deyirsən ki, göydən pul tökülür. Mən deyirəm ki, lap cinayətlə baş kəsmək nəzərindən iş görürsən, pul qazanırsan. Vəssalam. Yəni ki, pul göydən heç vaxt düşmür. Vəssalam, şutlamaq.